Zirve intellektual yarışında ilin məktəbə doğrunda mübarizə devam edir. Artıq 4-1 final mərhələsinin sonuncu yarışına gəlib çatdıq. Daşkəsən şəhər 2 nömrəli məktəb, Ağsafa rayon Dağkəsəmən kənd, yoxsa Samux rayon Çobanandallı kənd məktəbi yarım final adlayacaq. Dağ meşələr əsasən mülayim isti iqlimdə yayılır və Naxçıvanda mülayim isti iqlim müşahidə olunmur. 6 kilometri böyrəm V+1-ə, üstə gələk, 6 bölə gəlir V+1. Və tənliyi həll etsək, X-i tapırıq, orada 5 alınır. Bütün sualların dəqiq cavabı 11 may saat 12:45-də Kəpəz TV-də olacaq. Təşkilatı dəstək, zirvə hazırlıq kursları. Təşkilatı dəstək, Turan İnkişaf Mərkəzi.